Salam, vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Nəhayət, bir saat ərzində ürək problemlərindən danışacaq və söz verdiyimiz kimi məsələ bu saatda, bu məkanda sizlərləyik. Nədən danışacaq? Diqqət ekranlara. Bir sıra ürək xəstəliklərinin vaxtında aşkarlanması üçün əvəz olunmaz sayılan ürəyin angiografiyası. Ürəyin hansı ağrılar zamanı angiografik müayinə əvəz olunmazdır? Ürəyi qidalandıran damarların stentlənməsi. Stent necə qoyulur? Prosedur ağrılıdırmı? Bütün bunlar haqqında Dövlət Təhlükəsizlik Xidmətinin hospitalından dəvətli invaziv kardioloq Rasim Məhərəmov danışacaq. Təki 5 gün. Doktor Rasim Məhərəmovun təqdimatında sağlam yaşamağı qaçırmayın. Bəli, dəvətli həkim mütəxəssis Rasim Məhərəmov. Özüm öz verilişində danışıram və söz vermişdim, bunu edəcəm. Bilirsiniz, ilk dəfədir bunu edirəm və düşünürəm ki, sizlər üçün varıq və sizlər üçün burada çıxış edirik. Bu təklifləri də nəzərə alaraq bunu etdim. Söhbət nədən gedəcək? Bugün çox qısa olaraq əsas məsələ, bax bu, ürək xəstəliklərinin şahı sayılan, dünyada xəstəlikdən baş verən ölümlərin böyük əksəriyyətinin təşkil edən ürəyin işemi xəstəliyi. Yəni, bax, bu ürəyin üzərində gördüyünüz qırmızı rəngdə daha bəsit izah edəcəm. Bax, bu qırmızı rəngdə gördüyünüz damarı görürsünüz. Bax, bax, yaxın göstərək operatorımız. Bu damar ürəyin, bir bu damardır, ürəyin arxasında var, qırmızı rəngdə gördüyümüz damarlar. Bunlar ürəyin tac arteriyalardır. Bu damarlarda axan qan ürək əzələsinin özünü qidalandırır. Əgər buradakı axan qanın hər hansı bir maneə yaranarsa, yəni daralarsa və ya trompla tutularsa tamamilə, yəni miokard infarktı baş verərsə, o zaman bəlli bir ürək əzələsinin hüceyrələri ölürlər və nəticə itibarilə miokard infarktı yaşanmış olur. Bugün bundan danışacağıq. Bir, ikinci, bunu hansı səbəblər yaradır, hansı əlamətlər özünü burada göstərir, daha öncə infarkt olmazdan öncə hansı məqamlara diqqət yetirmək lazım, yəni kimlər miokard infarktı keçirə bilərlər. Koronar angiografiyadan qorxursunuz, çox insanlar yaxınlaşır, deyirlər ki, Rasim doktor, o nədir, uzun-uzun nəsə bir şey salırlar mənim ürəyimə, qorxuram, yox, mən onu istəmirəm, mənə bəzi dərmanları yazın, çıxın gedim. Deyən insanların nəzərinə, o uzun-uzun dediyiniz o məqamları izah edəcəm və bugün masamızın üzərindədir. Bax, buradan göstərə də bilərik. Nələrdir, onlara təqdim edəcəm. Yəni, koronar angiografiya müayinəsinin mahiyyətini izah edəcəm sizlərə. Və stent, söz vermişdim sizə. Stent necə olur, necə bir şeydir? Ürəyə stent qoymaq daimidirmi, müvəqqətidirmi? O stenti də burada açacaq, stenti də burada sizə təqdim edəcək. Gözünüzün önündə bax bu damarda necə şişir, necə qalır, onu əyani şəkildə elə burada açıb göstərəcək. Bir sözlə, həyatımızı əlimizdən alası ürək xəstəliklərinə danışacaq. Belə. Statistika göstərir ki, biz ürək-damar sistemi xəstəliklərinin epidemiyası dövründə yaşayırıq. Göstəricilər bu xəstəliklərdən ölənlərin sayının ildən ilə artdığı və daha cavan yaş həddinə keçdiyini təsdiqləyir. Ürək-damar xəstəlikləri dünyada ölümün və əlilliyin əsas səbəbi olaraq qalır. Hər il dünyada 17 milyondan çox insan ürək-damar xəstəlikləri səbəbindən vəfat edir. Bu xəstəliklərin yaranması əsasən yüksək təzyiq, qanda xolesterin və qlukozanın qeyri-stabil səviyyədə olması, qidalanma zamanı təbii mənşəli vitaminlərin azlığı, dilənmə və ekoloji vəziyyətin pisləşməsi ilə əlaqələndirilir. Dünya Ürək Federasiyasının məlumatına görə, sağlam həyat tərzi, tütündən imtina, qida rejiminə və fiziki fəallığa nəzarət etməklə 80% hallarda erkən infarktın qarşısını almaq mümkün olur. Bəli, sağlam yaşamaq izləyirsiniz. Bir saat ərzində sizinlə bərabərdik dedik. Artıq zaman başladı, bir saatdan da zamanımız qalıb. Ürək xəstəliklərindən şikayəti olanlar 404-11-79 telefon nömrəsində elə indi zəng edin, sualınızı səsləndirin. Sizin sualınızı birbaşa özüm cavablandıracağım. Canlı-canlı siz və mən. Bir çox suallar, məsələ, burada efirdə səslənəcəkdir, amma efirdə səslənməyən bəzi suallar var ki, müraciət etmək istəyirsiniz. Bununla bağlı müayinəyə ehtiyacı olacaqdır. Əlaqə nömrəmi görürsünüz. O gördüyünüz mobil nömrəyə zəng edəcəksiniz. Proqramdan sonra sizinlə əlaqə saxlayacaq. Belə, bu şəkildə müraciət edə bilərsiniz. Dövlət Təhlükəsizlik Xidmətinin Hərbi Tibb İdarəsinin
hospitalına gələcəksiniz, müraciət edəcəksiniz və bütün mütəşəkkil şəkildə təşkil olunmuş o avadanlıqla yüksək şərait bizə imkan verir ki, hər tərəfli şəkildə müayinələri həyata keçirək. Yeri gəlmişkən, gəlin mən sizə təqdim edim. Baxın, söhbət nədən gedir? Ürəyin üstündəki damarı göstərdim. Gəlin iç tərəfinə diqqət yetirsək. Bunu yaxın göstərək, zəhmət olmasa operatorumuz. Baxın, bu bir damardır sanki, belə düşünək. Və qırmızı rəngdə gördükləriniz qan hüceyrələrdir, hansı ki damarın içi ilə bir istiqamətdə hərəkət edirlər. Və damarın içində atrium plakı yarandığı zaman, görürsünüz burada, müəyyən bir sahəni daraltmış olur və qan hüceyrələrinin keçiş sahəsi azalmış olur və daha az qan hüceyrəsi keçir, qırmızı qan hüceyrəsi. Bilirsiniz ki, toxumalarımız bizim qan vasitəsilə həm oksigen, həm də qidanı təbii ki, alırlar. Nəticə itibarilə daralmış nahiyə olduğu zaman qan hüceyrələrinin keçid sayı az olduğu üçün bəlkə bu hallarda, sakit hallarda çox bir hissiyatı olmaz insanların. Amma yol yeridikdə, pləkən çıxarkən, aktiv fiziki işlə məşğul olduqda kifayət qədər qırmızı qan hüceyrəsi keçmədiyi üçün bu darlıqdan sonrakı nahiyələrdə oksigen aclığı yaranmış olur. Və qidalanma pozunluğu fonunda süd turşusu yığılır ki, bu da ağrı verir. Və beləliklə, ürək əzələsində olan ağrını insanlar hiss edirlər. Və yaxud da buna diqqət yetirmədikdə bu plak yaxından göstərək, zəhmət olmasa, bu plak tamamilə yerindən atır və buranın keçidini tamamilə bağlaya bilər. Buna isə miokard infarktı deyilir. Tamamilə axın kəsilir. Belə olan hallarda ağrı necə özünü göstərəcəkdir? Tipik klasik şikayətlər var və atipik formalarda özünü göstərə bilər. Tipik formalar dediyimizdə, döş qəfəsinin üstündə tam ortada, bax burada, döş tümüyü yerləşir. Bu xətt üzrə, döş tümüyün üzərində olan yandırıcı, kəskin bir ağrının olması. Bir, ağrının sol tərəfə yayılması, radiasiya etməsi, sol çiyinə, sol qola, boynun sol tərəfinə, sol çənəyə və kürək nahiyəsinə sol tərəfdə yayılması ilə özünü göstərə bilər. Bir, ikinci, epigastral nahiyədə, bax burada mədəmiz yerləşir, mədənin üst hissəsində, bax burada, bu hissədə ağrının olması. Sonradan isə ürək bulanma, qusma, soyuq tərlə özünü göstərməsi. Bu da ikinci bir əlamət. Kimlərdə olar, kimlərdə bu ehtimal var, bu risk faktorları var. Bu, tipik major risk faktorları olan insanlarda. Bu major risk faktorlarının biri və ya bir neçəsi varsa artıq ehtimalı var. Biri varsa ehtimalı var, bir neçəsi varsa əmin olun ki, bu olacaqdır. Hansılardır? Gəlin, onları dəfələrlə demişəm, təkrar edəcəm. Genetik risk faktoru. Genetik risk faktoru ona deyirik ki, gənc yaşlarda, erkən yaşlarda ailə üzvlərinizdə, yəni qan qohumluğu, əqrabalığı olan ailə üzvlərinizdə, hər hansı birində erkən yaşda keçirilmiş miokard infarktı, insult varsa, o zaman sizdə də olmaq ehtimalı var. İkinci, arterial hipertaniya, yəni təzyiq xəstəliyi. Bir insanın təzyiqi eyni qoldan əhval ruhiyyəsinin ən yaxşı vaxtında uzanlı bir şəkildə ölçülürsə, 140-90 mm civə sütunu və ya ondan yuxarı göstərirsə, bu adam təzyiq xəstəsidir sayılır. Mənim təzyiqim 120-80-dir, bəzən 170 olur falan. Bunlar aid deyil. Bunlardan söhbət getmir. Hipertonik təzyiq ataklarından söhbət getmir. Söhbət daimi şəkildə yüksəkdə olan təzyiqdən gedir. 140-90 mm civə sütundan aşağı olmur təzyiq. Hətta mənim bir pasientim vardı, 270-in 140-a təzyiqlə gəlmişdi və dedi ki, mən özümü çox normal hiss edirəm, düşünürəm ki, yaşlı bir insandır. O adamda nələr çıxmadı, nələr. Hissiyyat olmur. Və digər üç səbəbi də səsləndirəcəm. Xolesterində qaldıq, unutmayaq. Telefon zəngimizi aldıqdan sonra, alo. Alo. Buyurun. Salam, doktor. Salam. Mənim bir dənə şikayətim var. Buyurun. Mən 78-ci ildə əməliyyat keçirmişəm ürəyimdən. Rajdonu paroq.
İndi 54 yaşım var hal-hazırda. Başı, necə deyim, bu neçə illər mənə ağrılarım çoxalıb ürəyimdə. Vurur əllərimə, əllərim də bir işləmir. Mən sizə sual verəcəm. Sizin 78-ci ildə əməliyyat olduğunuz dediniz, elə mi? Bəli, bəli. Nə əməliyyatı idi? Anadan gəlmə qüsur olur. Hə, anadan gəlmə, brajdan ıparıq. Nə idi, amma bilmirsiniz, xatırlatmışsınız. Yox, yox. O zaman neçə yaşınız vardı sizin? 9 yaşım. Tamam. O zamandan bugünə qədər heç bir müayinədə olmuşsunuzmu, ürəyin yaxı kardiografi? Olmuşam. Nəticə amma necədir? Demədim, bəlkə sinirlə əlaqədərdir. Bəlkə Şəkəriniz, təziqiniz yoxdur. Yox, təziqim 90-60-adır. Yəni, mən öz rabuçi təziqimdir. Rahat özümü hiss edirəm. Hərdən birdən belə qalxı ya inir. Amma şəkərim yoxdur. Tamam, təşəkkür edirəm. Minnətdarım sualınız üçün. Gəlin, sualınıza bir kiçik bir şərh verəcəm əlbəttə ki. 78-ci ildə, yəni mən doğulmazdan öncə, mən 81-ci ildə doğulmuşam, amma başqa şey ifadə eləmək istəyirəm. Biraz yumoristik qatdım, sadəcə bu yumor qatdım işin içinə. Əməliyyat olmuşsunuz, yəni demək istəyirəm ki, mənim yaşımdan daha böyük bir xəstəlik tarixçəniz var. Bu qədər zaman ərzində aktiv müayinələrdə nələrdən keçmişsiniz? Söhbət ondan gedir. Ürəyin ekokardiografik müayinəsi. Dediyiniz anından gəlmə ürək qüsuru bu əməliyyat olunub, bitib. Orada bir çapıq toxuması qalıb nə ölçüdədir, ürəyin yığılma funksiyası necədir, qapaq aparatı necədir. Bir də anından gəlmə ürək qüsurlarının çox sayda növləri var. Ona görə də bax, bunu da bilmək lazımdır. Əsas məsələ ondan ibarətdir ki, buyurun, gəlin və kiçik bir neçə müayinələr keçirək və daha aydın olsun ki, hansı əməliyyat olunubdur və indən belə ağrılarınız nə ilə bağlıdır. Hər halda ürəklə bağlı olmaya da bilər. Belə, qısa aradan sonra söhbətimizi davam etdirək. Mənim bu müayinəni etmə rekordum 4 dəqiqədir. Qeyri-peşəkarın bu müayinəni etməsi təbii ki, xəstənin həyatını sonlandıra bilər, elə olacaq. Bugün biz planlı və birincili əməliyyatlar planlaşdırmışıq. Qaranar angiografiya ürəyimizi qidalandıran tac arteriyaların demişdir ki, müayinəsidir. O pasiyentə də buradan salamlarımı çatdırıram. Biz hər pasiyentimizlə əlbəttə xroniki olaraq ürək xəstəlikləri müalicəsi əsasında dost oluruq. Daha doğru desək, qohum kimi oluruq, yəni bir evli kimi oluruq. Hər zaman onlarla görüşürük. Belə, söhbətimizi davam etdirəcək. Koronar angiografiya mövzusuna gəlməzdən öncə gəlin, bax, bu məsələni yekunlaşdıraq. Genetik risk faktorundan danışdıq, təzyiq faktorunu dedik. Yəni, bu səbəblərdən insanda damar darlığı yarana bilər dedik. Qanda xolesterin miqdarının artıq olması. Xolesterin miqdarının artıq olmasını göstərən xüsusiyyətlər yoxdur. Hər hansı bir əlamət yoxdur ki, deyəsiniz ki, koronar angiografiya eləyək və yaxud da bu, sadəcə gətirib nəticə itibarilə ağırlaşma ilə özünü göstərəcəkdir. O yüzdən ailəvi genetik xolesterin yüksəlməsi və ya qidalanmaya bağlı, az hərəkətliliyə bağlı, metabolik pozunluğa bağlı xolesterin yüksəlməsi kimi özünü göstərə bilər. Burada isə iki növ xolesterin var, bilirsiniz. Yaxşı xolesterin deyirlər bunu, yüksək sıxlıqlı xolesterin və bəd xassəli xolesterin. Bax, bu bəd xassəlidir. Aşağı sıxlıqlı xolesterin, məhz onların çökməsi nəticəsində ateromatik plak yaranır. Yəni, damarda, bax, burada göstərdiyim nahiyyədəki toplanan hissəciklərdən söhbət gedir. Yeri gəlmişkən, sonra əsas məsələyə gələ, şəkərli diabet. Bax, bu, bayaqdan sadaladığım əlamətlər ki var, döş kəfəsində ağrının olması, təngi nəfəsli, yol yeriyəkin o ağrının artması, şiddətli olması.
5 ildən artıq, hardasa təxminən 5-10 il ərzində şəkərli diabetdən əziyyət çəkən insanlarda sinirlər iltihaba uğradığı üçün buna diabetik neuropatiya deyirlər elmdə adı. Sinir ucları iltihaba uğradığı üçün hissiyat azalmış olur və belə adamlar o dediyim şikayətləri bu mərhələdə belə hiss etmirlər. Və şəkərli diabetdən 10 il və daha artıq əziyyət çəkən insanlar qəflətə olaraq infarkt keçirirlər və qəfləti ani ölüm məhz şəkərli diabetdən əziyyət çəkən insanlar üçün belə deyək, bir ağırlaşma formasıdır deyəsəm, yanılmaram. Ona görə də şəkərli diabetdən kim 5 ildən artıq əziyyət çəkirsə, mütləq bir kardioloqa yoxlanması lazımdır, müayinəyə gəlməsi lazımdır. Çünki səssiz gedir. Heç bir əlamət gözləməsinlər ki, bugün məndə bu şikayət yoxdur, ona görə həkimə getmirəm. Və tütün məmulatlarının aktiv istifadəsi, yəni siqaret istifadəsi, bu da burger xəstəliyindən tutmuş, ta əlbəttə bütün problemlərə qədər miokard infarktı, insult kimi problemlər, xərçəng xəstəliyi kimi problemləri yarada bilər. Bir tamaşaçımız daha var telefon xəttində. Səhətli müəllim, salam. Salam, əleyküm, doktor. Buyurun. Mən ürəyim döyünür. 6 aylı da döyünür. Və hərdən birdən elə bir durur. Hı-hı. Axşamlar olur. Bir də ürəyimdə 6 aydan qabaq elə bir necə deyim siz başa salın ki, siz başa düşəsiniz. Olduğu şəkildə deyin. Nə hiss edirsiniz? Kimi soyuq oldu da ürəyim tərəfində. Soyuqlama oldu. Hı-hı. Soyuq. Tamam. Neçə yaşınız var? 81-ci, 38 yaşım var. Yaşılıq. Təşəkkür edirəm sualınıza görə. Gəlin, sualımızın cavabını dinləyək. Söhbət ondan gedir ki, ürək döyüntüləri dedikdə, normalda hər bir insanın ürəyi döyünür. Kaş ki, döyünsün, ürək dayanmasın təkcə. İnsanın həyatı ürək dayandığı zaman bitir. Amma ürək döyüntülərinin patoloji formaları var. Yəni, bir insanın ürəyi normalda bir dəqiqə ərzində 60 vurğu ilə 100 vurğu arasında döyülməsi lazımdır. Əgər 60-dan aşağıdırsa, 100-dən yuxarıdırsa, bu bir patolojikdir. Siz dediyiniz məsələ ondan ibarətdir ki, normal döyünür, amma dayanır sonra döyünürmüş kimi bir hissiyatınız var. Buna ekstrasistaliyalar deyilir. Yəni, ürəkdə əlavə bir vurğu baş verir, sonra kompensator ona görə ürəkdə bir pauza yaranır. Eynən belə bir döyüntdən söhbət gedir. Normal döyünən ürək bir ekstradan döyünür, sonra dayanır, sonra yenə bu şəkildə davam edir. Bunu hiss edirsiniz ürəyinizdə. Bunun yaranma səbəbləri hədsiz dərəcədə çoxdur. Mütləq ürək döyüntüləri mütləq şəkildə yoxlanması lazımdır. Bunun üçün sadə kardioqramadan tutmuş sutkalı Holter müayinəsinə qədər təyin oluna bilər. Odur ki, müraciət etməniz yaxşı olar ki, differensiasiya etmək lazımdır. Döyüntünün altında nevrotik bir səbəb, psixoloji bir səbəb mi yatır? Yəni, həssaslıq, stres mi yatır bunun altında? Alkoqol mu var bunun altında? Səbəblər çoxdur. Hər hansı dərman preparatı mı var bunun altında? Yanaşı bir xəstəlik mi var bunun altında? Yoxsa ürək problemlərindən qaynaqlanır. Eləcə də bax göstərdiyim damar patologiyalarında belə ürək döyüntüləri ola bilər. Hətta təhlükəli ürək döyüntülərinə qədər aparıb çıxarda bilər. 38 yaş risk faktoru sayılır kişilərdə. Əgər ailədə elə bir risk faktoru varsa və yaxud da bu söylədiyim, bu 5 major risk faktorundan hər hansı biri sizdə varsa, siqaret istifadə edirsinizsə, şəkərli diabet, hiperxolesterinmiya yoxlatdırmısınızmı, qanda aşağı sıxılı xolesterin neçədir, təzyiq problemi, 140-90 mm civə sütununa yuxarı təzyiqiniz varsa və genetik risk faktoru, yəni ailədə keçirilmiş infarkt, insult kimi problemlər varsa. Gələk angiografiya, bilirəm, indi oturub deyirsiniz ki, rəsində oturur, əsas məsələyə keç görək angiografiya nədir? Angiografiya sadə tərzdə desək, bir ürəyin damarlarını, az öncə göstərdiyim o qırmızı damarlar var, koronar arteriyal, o damarların boyanaraq, boya mayəsi ilə boyanaraq rentgenografik görüntülərinin əldə olunması deməkdir. O görüntülər də sizə təqdim edəcəm bu arada. Deyirsiniz, o nədir o uzun gedir kateter məsələsi? O budur. Baxın, kateter budur. Uzunluq da bundan ibarətdir. Təxminən belə bir katetirdir. Bu kateter xüsusi katetirdir, diaqnostik katetirdir. Bir angiografiyanın olunması üçün icad olunubdur və bununla biz ürəyin içinə daxil olmuruq. Yanlış bir düşüncə formalaşmasın ki, bu
ürəyin içinə salınır. Əsla elə bir şey yoxdur. Bu giriş olunur, öncə giriş olunur damara. Damara giriş olunduqdan sonra bu şəkildə, bax göstərəcəm mən sizə, əldən göstərim ki, daha asan olsun mənim üçün. Əldən göstərəcəm, məsəl üçün deyək, bu şəkildə daxil olaraq ürəyin o, həmin o damarın ostium deyirlər də, başlanğıc yerinə qədər gəlib çıxır, bax belə, bu şəkildə. Dönüb ora qədər gedə bilir. Və yaxud da ayaq damarından göstərmək də olar, onu da göstərim, bu şəkildə. Baxın, bu şəkildə gəlib dönüb, bu şəkildə dayanır burada. Yəni, bu damarın içi ilə daxil olur, gəlir. Əsas bu ucluqdur. Ucluq damarın içinə daxil olmur. Damarın başlanğıcında dayanır və bu kateterin bir borucuqdur içi, boşdur. Görürsünüzü, baxın, içini yaxından göstərsək, görəcəyik ki, baxın, yaxından göstərsək, borucuqdur. Bu borucuğun bir hissəsi bayırda olur, damardan bayırda olur, bir hissəsi damarın başlanğıcında olur. Və sadə bir gördüyümüz, bildiyimiz kontrast mayeni buradan göndərdiyimiz zaman təbii ki, hardan çıxacaq o? Digər ucundan çıxacaq da. Digər ucu da damarın başlanğıcında olduğu üçün damar boyanmış olacaq. Burada təhlükəli heç bir şey yoxdur. Və bu sadəcə ucuna diqqət yetirin. İkinci kateteri də göstərəcəm sizə. İkinci kateteri də budur. İki kateterlə yoxlanılır. Nədən? Çünki hər iki damar yoxlanılır. Həm sol, həm sağ damarlar. Uclarını diqqət yetirək. Görsünüz uclar necədir? Baxın, yaxından göstərək. Bax, belə. Sol damar üçün ayrıca düşünülübdür. Sağ damar üçün ayrıca bir sonluq var. Yəni, bu sonluqlar anatomik olaraq məhz damarların başlanğıc nöqtələrinə rahat oturmaları üçün düşünülübdür, icad olunubdur deyə bu artıq heç bir təhlükə törətmir qətiyyən. Və əlbəttə ki, bu görüntülər necə əldə olunur, onu da sizə təqdim edəcəm. Amma angiografiyanın, gəlin öncə sujetini izləyək, sonra söhbətimizə başlayaq. Hər zaman angiografiya müayinəsinin qorxulu olmadığından danışırıq və hal-hazırda biz burada koroner angiografiya müayinəsini edəcəyik canlı-canlı sizlər üçün. Siz də görün ki, heç də cərrahi əməliyyat deyil, sadəcə bir müayinədir və tibbi göstəriş olduğu zaman mütləq olunması çox vacibdir. Sağ qasıq nahiyəsindən bir yerlik eğitim edəcəyik sadəcə. Yerlik eğitimdən sonra damara daxil olacaq və nəticədə biz sonra ürəyə doğru gedərək koroner arteriyaların rentgen görüntülənmələrini bir yerdə görmüş olacaq. Gördüyümüz kateter vasitəsilə sol koroner arteriyaya daxil olacaq və ürəyin sol taç arteriyasının bir müayinəsini bir yerdə görmüş olacaq. Telindən sonra arxasınca həmən kateterimizlə aorta kökünə gəldi və biz sol ana koroner arteriyanı buradan görəcəyik. Sol ana arteriyadır və ondan ayrılan sol ön inən arteriya onun birinci şaxəsində gördüyünüz kimi incəlmə nahiyəsini görürsünüz. Bu nahiyənin incəlməsi oradakı atromatik plak dediyimiz bir daralmanın hesabınadır və bu nəzərə alsaq ki, bu şaxə kifayət qədər uzundur və çox böyük bir bölgəni əhatə edir, qidalandırır. Bu daralığın açılması çox vacibdir. Bəli, angiografiyanın görüntülərini də izlədiniz. Əslində, fərqli görüntülər də mən sizlərə göstərəcəm. Angiografiya nəticəsi olaraq bir çox insanlarda, mənim şəxsən praktikamdan danışıram, heç məlumatlara da olmur ki, belə bir problemlər var. Bu, daha çox irsi faktor və şəkərli diabetin əziyyə çəkən insanlara aiddir. Müayinədən sonra siz əməliyyat olmalısınız deyəndə təəccüblənirlər. Mən nə zaman əməliyyat, heç bir şikayətim yoxdur, mən bura gəlmişdim. Bəs şikayətin yox, necə angiografiyaya gəldin? Gəldim angiografiyaya, ona görə gətirdilər ki, keçən dəfə belə pis olmuşdum və s. Görürsünüz, risk faktorlar var və yaxud da ki, angiografiyaya tibbi göstərişlər olur. Etdiyimiz zaman gözlədiyimizdən daha pis nəticələrlə qarşı-qarşıya dayanmış oluruq.
Bunlar olmasın deyə mütləq şəkildə vaxtına müraciət etmək lazımdır. Risk faktorları varsa mütləq gəlməniz lazımdır. 5 ildən artıq şəkərli diabetiniz varsa mütləq gəlməniz lazımdır. Təzyiq xəstəsinizsə mütləq gəlməniz lazımdır. Gəlməniz üçün isə əlaqə nömrəsinə zəng etməniz lazımdır. Çox bəsit bir yanaşma var burada. Belə, biz rayonlarda, bölgədə bizə müraciət edən pasiyentləri də unutmuruq. Onları da mən xatırlayıram və belə bir fürsətdən faydalanmaq üçün onları da yada salıram. Xatırlayırsınız, dəfələrlə tamaşaçılarımı bilirlər. Dedim ki, Masallı rayonunda pasiyentlərin qəbulunu təşkil edəcəyik, onları orada müayinələri olacaqdır və bir çox orada, sən demə, çoxlu o bölgədə şəkərli diabetdən əziyyət çəkən insanlar varmış. Və inandırım sizi, çox sayda insanlarda həqiqətən də heç məlumatları yoxdur. Orada yaşayan o kontingent insanlar, pasiyentlər arasında kifayət qədər ağır koronar damar xəstələri də vardır. Bizim əməkdaşlarımız onu lentə alıblar əslində. O müayinələrdən, o keçən görüntülərdən, o pasiyentlərdən bəzi görüntülərimiz əlimizdə var. Bir süjet hazırlayıblar. Gəlin sizə təqdim edək. Bəli, hər kəs xatirimdədir, kimsə unudulmur və hər kəsin belə deyək də, bütün həyatı onun sağlamlığından asılıdır. Hər birimizə aiddir bu söz, çünki sağlam bədəndə sağlam ruh olar. Önəmli məqam can sağlığı olsun. Bu sağlamlığı hiss etmək lazımdır. Çünki həyatı doya-doya yaşamaq üçün sağlam olmaq məcburuq. Əgər sağlamlıq olmadığı tədirdə, baxın, 3 millimetr. 2 millimetr yarım, yəni deyirik, məsələn, evimizin hündürlüyü bu qədərdir, avtomobilimizin uzunluğu boydadır, boyumuz bu uzunluqdadır, çəkimiz maşallah, pəhlivan adamlarıq biz. 2 millimetr yarım, 3 millimetr damarın tutulmasından onların heç biri olmur tutulduqdan sonra və bir göz qırpımında bu baş verə bilir. O yüzden düşünürəm ki, biraz daha diqqətli olmaq lazımdır, səhhətimizə diqqətli yanaşmalıyıq. Risk faktoru məndə var, hə, eşitdim, rəsində oturur, məndə də bu sinəmdə göynəmə var, məndə yol yerəndə ağrım var, döş qəfəsimdə, təngi nəfəsliyim var, ürək döyüntülərim var, amma gəlmirəm müayinəyə, ona görə ki, gələrəm də, biraz işlərim var, düzüm qoşum. O zəmanəti sizə kim verib, siz onu hardan bilirsiniz ki, neçə il yaşayacaqsınız və necə yaşayacaqsınız? Bir tərəfdən həyatı itirmək var, amma biz yaradanın əmrinə müdaxilə etmək kimi bir İddiamız da yoxdur əslində. Söhbət ondan gedir ki, sadəcə yaşamaq var, ölmək var. İkisinin arasında gedib gələnlər var. Ağır xəstə kontingenti, yəni infarkt keçirib, sadə tərzdə isə yarımcandırlar. Ürək çatışmazlıqları xəstələridir. Və belə insanların həyat komfortu olmadığı üçün ehtiyaclarını belə, sadə ehtiyaclarını belə ödəyə bilmirlər. Və bilmirlər ki, yaşayırlar yoxsa yaşamırlar. Çünki bunu hiss etmirlər sadəcə. Və özlərini də sadə tərzdə isə bezdirirlər, ətrafını da bezdirirlər. Belə insanlar olmasın deyə, belə insanlar bu səviyyəyə gəlib çatmasın deyə, bu durumlar, bu əhval ruhiyyə, bu ağırlaşmalar olmasın deyə əslində bizlər varıq. Zənglərimiz çoxdur, bilirəm, bir neçə zənglər daha alacaq. Əlaqə nömrə mənim şəxsi nömrəmdir, o da zəng edə bilərsiniz. Amma qısa aradan sonra bir yerdə olacaq, bizimlə qalın. Bəli, biz başladıq və verilişimizin ikinci yarım hissəsinə təxminən başladı və bilirsiniz, yarım saat zamanımız var. Bu yarım saat ərzində sizə söz verdiyim kimi stent haqqında danışacağım. Stent necə qoyulur onu? Angiografiya birinci hissədə gördük, katetərdə təqdim etdim sizə, amma stentin özünü təqdim edəcəm burada sizə və necə qoyulur onu da təqdim edəcəm sizə. Telefon xəttindəki tamaşaçımız var, Tahir.
Tahirə xanım, salam. Salam doktor, salam. Buyurun. Mənim şikayətim ürəyimləndi. 93-cü ildə əməliyyat olmuşam ürəyimlən, açıq əməliyyat. Parox sertdaydı. Əməliyyatdan sonra illər boyu mən dərman atmadım. Bir dənə dərman da işlətmədim də. Son vaxtlarda elə bil ki, ürəyimin, ürək tərəfdən elə bil ki, köz yapışdırırlar, göynüyür, göynəmə gedir məndə. Tahirə xanım, o göynəmə siz yol yeri pləkən çıxanda artır mı? Bəli, bəli, artır. Artır. Əvvəl indi iki pləkən də qalxanda elə idi. Əməliyyatdan sonra çox yaxşı oldum. İndi haradasa yenə başlayıb iki pləkən qalxıram, yüz törüşəmə gedirməkdə. Təngi nəfəslik də olur. Ürəyimdən elə bil ki, köz yapışdırılıb. Tamam. Çox ağrıyıram. Tamam. Təşəkkür edirəm sualınıza görə. Allah şəfa versin. Qısa olaraq bildirəcəm, mənim bəhs etdiyim əlamətlərdir. Xatırlayırsınızsa, mən demişdim burada, bayaq da səsləndirdim. Ürəkdə yol yerində pləkən çıxanda göynəmə xarakterli sinə nahiyyəsində ağrıların olması, kürəkdə ağrıların olması və təngi nəfəsliklə müşahidə olması tipik əlamətdir. Yəni, damarların darlığını göstərən tipik əlamət sayılır. O yüzdən mütləq müraciət etməniz lazımdır, gəlməniz lazımdır. Bu vacibdir, müayinə mütləqdir ki, siz olmalısınız. Bu şəkildə yaşayış olmaz. Bu sanki stenokardiya ağrısıdır. Yəni, infarktın xəbərdar edici bir ağrısıdır, göynəməsidir ki, yəni gəlirəm, infarkt deyir ki, gəlirəm. Gəlin, görüntünü buradan sizə təqdim edeyim. Bax, belə bir görüntümüz var. Bu görüntünün oynadaq, görüntülər getsin, sondakı görüntüyə ehtiyac. Bu bir koronar angiografiya müayinəsidir, görürsünüz. Və burada bu angiografiyada sol damarları göründü, amma öncə sağ damarda tamamən tutulmuş bir hissə vardı. O hissənin burada açılmasını nümayiş etdirmək istəyirəm. Yəni, bir angioplastika, stent implantasiya etmişəm mən o darlıq nahiyyəsində və damar tamamən açılıb. Yəni, arxa divarın bəsit tərzi deyilsə infarktıdır. İnfarkt ilə gələn, davam eləyək sona qədər, ən sonda davam edək sona. Ha, burada bir geri gələk, bir geri, biraz geri. Ha, burada dayansın. Baxın. Yaxından göstərə bilsəm əla. Baxın, bu damar belə bir damardır. Uzun bir damardır, yoxdur. Çünki burada bir tromf var. Tamamilə tutulub az öncə göstərdiyim hissə və gerisi görsənmir. Və bu hissə tamamilə qansız qaldığı üçün nekroza uğrayıb və bu insanın həyatı təhlükədə idi. Təcili olaraq buranın açılması lazım idi damar mənfəzinin. Tamamilə qan hərəkət etmiş olsun və davam edək burada. Diqqət yetirin, siz tel keçilir öncə, balonla həmin nahiyyə şişirdirdikdən sonra damarın tam ölçüsü görsəndi, stenti sürətli bir şəkildə yerləşdirdikdən sonra diqqət edirsinizsə, damar tamamilə çox böyük bir damar açılmış oldu. Yəni, insanın həyatının xilas olunması bir neçə dəqiqə ərzində baş verdi. Sonradan isə balon angioplastika dediyimiz postdilatasiya, yəni stentin içinə balonla şişirilərək stentin damar konfigurasiyasının, anatomik konfigurasiyanın təmin olunması nöqteyi nəzərən baxılır. İkinci bir görüntünü xahiş edirəm. İkinci bir görüntü. Baxın, bunu dayandıraq. Bir öncəki şəkildə, yəni bu dolsun bu tamamilə. Burada. Bəli, diqqət yetirin. Damar buradan başlayır. Yaxından göstərək zəhmət olmasa. Buradan başlayan damar, görürsünüz, tam buradan incəlib, bir buradan incəlib, bir buradan incəlib, bir buradan incəlib, bir buradan, bir buradan, bir buradan. Yəni, tamamilə boylama xəstə bir damardır. Bu damarın da distal xəstədir. Bu damarın ana damarı əvvəldə xəstə olduğu üçün nəticə itibarilə bu damara stent qoymaq olmaz. Bu da fərqli bir damardır. Belə bir adam mütləq əməliyyat olmalıdır. Açıq ürək əməliyyatı. Yəni, aorta koronar şuntlama əməliyyatı ilə bu insanın həyatını biz xilas etdik. Əməliyyat olundu, açıq əməliyyat olundu. Amma bu şəkildə bu insan vaxtında müraciət etsəydi, açıq əməliyyat deyil də stent qoyulacaqdı. Təxminən 10-15 dəqiqə ərzində o proses bitəcəkdi. Amma vaxtsız gecikmiş şəkildə gəldiyi üçün damarları xəstədir və digər damarlar dəsinə xəstə idi bu adamın. Tamamilə yekunlaşdı və artıq insan öz həyatına davam edir, bir problemi yoxdur. Açıq ürək əməliyyatının əlbəttə ki, sonra. Və sıra gəldi, çatdı stent məsələsi ilə bağlı. Bizim Dövlət Təhlükəsizlik Xidmətinin Hərbi Tibb İdarəsinin hospitalından geografiyanın məsul tibb bacısı buradadır. Aysel xanım mənə kömək edəcək. Və öncə göstərəcəm. Bax, belə bir avadanlıq var. Belə bir, yəqin ki, mənim həmcinslərim bunu daha yaxşı bilərlər. Bura baxdıqları zaman avtomobillərinin
təkərin atmosferinə baxırsınız. Bax, bu da atmosfer təzyiqini təmin etmək üçün yaradılan, balonu şişirtmək, stenti genişləndirmək üçün olan bir avadanlıqdır. Görürsünüz, tapancaya bənzəyir, indiflator adı altında olan bir avadanlıqdır bu. Və bu avadanlığı biz indi, balon buradadırsa, öncə bir balonda şişirdə bilərik. Öncə bir balonu çıxardaq tamamilə yerindən. Balona bağlayana qədər mən bir telefon zəngini alacağım. Alo. Alo. Buyurun. Salam, doktor. Salam, Melayət xanım. Sizdən soruşma və sual vermək istəyirdim sizə. Dinləyirəm sizi. Doktor, mən iki dəfə miyokard olmuşam və bir dəfə 87-ci ildə ən ağır vəziyyətdə 15 reanimasiyada yatmışam, ayılmamışam da. Doktor. Melayət xanım, televizorunuzun səsini alın, zəhmət olmasa. Buyurun. 87-ci ildə ağır miyokardit olmuşam. Bəli. 15 reanimasiyada belə özümü bilmədən də ayılmamış qalmışam. Sonra Allah indi uşaqların zindan nəsə də ayılmışam. Bir də 2003-cü ildə güncül olubdu. Evdə həkim evə gəldi. O vaxtdan mən müalicə olunmamışam çox. Elə ürək dərmanları zadı da belə işlətmişəm. İndi də dablyeniyam olur hərdən. Ürək döyüntülərim gah 100 olur. Gah atenol atıram, atenol neçə, dərman adı demir. Neçə yaşınız var? Mənim 61 yaşındayım. 61 yaşınız var. Təşəkkür edirəm sualınıza görə. Mən hər halda anladım vəziyyətinizlə bağlı məlumat verdiniz mənə. Söhbət ondan gedir ki, miokardit ürək əzələsinin iltihabı xəstəliyidir və çox həqiqətən ciddi bir problemdir. Anladığım qədərlə çox ciddi yanaşmamışsınız ona. Çünki sistemli olaraq dərmanlarınızı qəbul etməmişsiniz, dediniz. Bəzən heç ara vermişsiniz ümumiyyətlə. Sonra hansısa müəyyən adını çəkdiyiniz dərmanları qəbul etmişsiniz. Bu, yanlış bir yanaşmadır. Ona görə də mən düşünürəm ki, bilmirəm nə dərəcədə kömək edə biləcək. Çünki ürəyin atım fraksiyası, yığılma faizi çox aşağı olur belə adamlarda və onların təkrar bərpa olunması mı, yoxsa ürək çatışmazlığı sindromunun müalicəsi dediyimiz simptomatik müalicə və ağırlaşması olmasın deyə mi medikamentoz yanaşacaq? Onu bilmirəm. Mütləq ürəyin ekokardiografik müayinəsinə ehtiyac var. Buyurun, gəlin, yoxlayaq. Gəlin, davam edək burada və gördüyünüz kimi, bax burada gördüyünüz kimi bu balondur. Balonu göstərək. Hansı kamera çəkəcək? Bunu yaxından göstəririk. Belə qoyacağım. Belə. Görürsünüz balonu. Bu balon hələ şişməmiş vəziyyətdədir, deyil mi? Bu balon yerləşdirilir o darlıq olan nahiyəyə. İndi şişirik bu balonu. Şişəndə görüntünü görün. Necə alınacaq görüntü? Bəli, balon şişmək üzərədir artıq. Şişdi. Görürsünüzsə, baxın. Görürsünüzmü? Görürsünüzmü? Bax, budur. Buradan atmosfer təzyiqi yaradılır və balon bu şəkildə şişmiş olur. Sonra bu balonun təkrar əmin o darlıq nahiyyəsinə ürəyin içində genişləndirdikdən sonra diqqətlə göstərək balonu. Balonu göstəririk. Sonra indi bunu çəkirik. Çəkirik geriyə və balon sonradan boşalacaqdır. Gördüyünüz kimi necə içindəki maye azaldı və balon boşaldı və belə nazik incə bir şəkildə tel formasından çəkib çıxardılır. Həmin nahiyə genişləndirdikdən sonra əsas məsələ gələcək stent. Gəlin, stentimizə də baxaq. Darlıq nahiyəsində artıq biz bu nahiyədə bir balon şişirdik və bu yaxından göstərək iki gördüyünüz hissələri biz öz kənara doğru işarə edəcəm. Bunları kənara doğru balonla itələmiş olduq ki, biraz daha dilatasiya, yəni genişlənmə baş versin. Sonra isə monitorda da var əslində. Monitordan da yaxın sizə təqdim edə bilərəm. Orada stent hazırlanana qədər. Diqqət yetirin. Burada nə baş verir? Ürəyin üstündə göstərdiyim o darlıq olası, yaranası o damar, koronar arteriyadakı darlıq nahiyəsinə necə yerləşdirir balon? Biraz daha irəli aparaq. Biraz da daha. Baxın, darlıq nahiyəsi budur. Və burada balonu
gəlməsinə gətirin, çıxardaq. Bizim rejissorumuzdan xahiş edirik ki, o bax budur, bu stenddir. İçində də balon var. Bunu şişirdək. Baxın, stent necə şişəcəkdir burada. İçində də balon var, balon vasitəsilə şişirdilir. Nəticə itibarilə açılsın bu stent. Baxın, açıldı və bu şəkildə açılır. Balon az öncə mən şişirdiyim şəkildə şişir. Sonra geri çəkilir. Bu balon xarici olunur və stent isə əlbəttə burada qalmış olur və stent damar mənfəzini tamamən açmış olur. İndi əmin stenti burada sizə təqdim etmək istəyirəm. Baxın, bunu biraz daha bu şəkildə göstərək. Yaxından çəkək, yaxından çəkək. Yenə eyni ilə atmosfer təzyiqinin yaradası avadanlığa bağlanılır və stent bu gördüyünüz ucunda olan metal implantdır. Bax budur, metal bir implantdır. Bu şəkildə görsənir. Metal implantdır. Və balonu şişirdiyimiz zaman, sanki düşünün darlıq nahiyyəsinə, bu stenti, implantı yerləşdirəcəyik. Gəlin, şişirdək. Düşünün, ürəyin içində darlıq nahiyyəsindəyik və həmin nahiyyədə görsün necə şişir. Şişir, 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 şişir. Tamam. İndi boşaldırıq. Baxın, buranı yaxından göstərək. Boşaldırıq, boşaldırıq, boşaldırıq. Balonu çəkdik, çıxartdıq. Boşaldı çünki. Bunu tamamən götürürük. Stent mənim əlimdədir. Budur stent. Bu yerləşdirilmiş oldu darlıq nahiyyəsinə və bu stentin içi bir borucuqdur. Yaxından göstərə bilərik. Baxın, borucuq şəklindədir. İçi, kiçik bir borucuq şəklindədir. Yəni, belə göstərəcəm sizə. Budur stent. Yəni, bu stent metal karkasdır və damar üçün düşünülübdür. Görürsünüz, nə ölçüdədir, hansı ölçüdədir? Bir damara yerləşdirilir ki, damarın mənfəzi açılsın. Və kiçik bir, hansı ölçüdə gördüyünüz bir material insanın həyatını xilas edir. Əsla və əsla hansı boyda olduğunuz önəmli deyil, hansı gücdə olduğunuz da önəmli deyil, xəyallarınızın nə olduğu da önəmli deyil. Önəmli olan, bax, belə bir kiçik bir hissənin sizin həyatı var. Əlbəttə, bu müxtəlif uzunluqlarda ola bilər, diametrlərdə ola bilər, amma ürək damarına söhbət gedirsə, təxminən bu 10 mm uzunluğunda olan stentdir, həyatınızı xilas edə bilər. Bu stenti də mən bura qoydum. Beləliklə, biz bunu gördük. Dedik ki, stent implantasiyasına söz vermişdim, göstərəcəm, göstərdim. Görüntüdə də gördünüz, animasyon görüntülərdə gördünüz və stenti də burada şişirdim və gördünüz ki, stent hansı şəkildə şişir. Məqsəd nədən ibarətdir? Məqsəd, dediyim kimi, burada olan darlıqları tamamən ortadan qaldırmaq məqsədi ilə bax, bunu məhv edir. Yaxından göstərək. Bax, bunları məhv edir və nəticədə tamamən qan hüceyrələri distalı qidalandıra bilsin və nəticə itibarilə də insanın ürək əzələsinin hüceyrələri normal şəkildə fəaliyyət göstərir. Düşünürəm, dediyimiz məsələlər həyat qurtarıcıdır. Düşünürəm ki, bunlar bir insanın həyatında mühüm rol oynayır. Çünki insanı öz ailəsinə bəxş edir, insanın həyatını özünə qaytarır, insanı cəmiyyətə qaytarır, insanı millətin içində qarışdırır və nəticə itibarilə əsas məsələ ondan ibarətdir ki, ayaq üstə olursunuz. Əsas məsələ odur ki, cərrahi əməliyyat ən azından bu da bir çıxış yoldur, cərrahi müalicədir. Amma əlbəttə ki, hər xəstədə stent qoyula bilməz, bəzən əməli bu haqda danışacağım. Əsas məsələ odur ki, ağırlaşma, ölüm halları və ağır əməliyyatlardan uzaq olmuş olursunuz. Digər məsələ, nə zaman stent qoyulmaz? Ümumiyyətlə, təhlükəlidirmi? Gəlin, buna da danışaq. Kimlərə angiografiya olmaz? Yaxşı. Deyəcəyiz ki, Rasim doktor deyək ki, elə hər kəsə angiografiya bu şikayətlər varsa olunsun. O insanlardakı miokard infarktı yoxdur. Yəni, sadəcə bəzi şikayətləri var, amma yəni tibbi göstərişi var.
böyrək problemi var. Böyrəkləri yaxşı süzmür də, belə deyək. Qanda kreatinin səviyyəsi, deyilən bir analizin səviyyəsi yüksəkdir. Böyrək çatışmazlığı yaranmasın deyə belə insanlarda, yəni nefropatiya elmi dildə desək, yaranmasın deyə belə insanlarda kontrastda əks göstəriş var. Ona görə də hər bir angiografiya etmək istədiyimiz pasiyentin mütləq qanda kreatin səviyyəsi yoxlanılır, bir. İkinci, deyək ki, böyrək çatışmazlığı yoxdur. Amma stent qoyulmalıdır. Bu səfər də babasil və mədə qanaxma ehtimalı olan bir insandır. Mədə yarası var, 12 parmaq bağırsaq xorası var. Belə insanlarda, stent qoyduğumuz insanlarda qanı çox stent trombozunu əngəlləmək üçün stent yad bir cisimdir, orqanizmə yeridilir. Əlimizə necə olur? Bir tikan batanda bir şişkinlik yaranır, bir iltihab formalaşır, bir qızartı olur, bir ağrı olur. Nədən? Çünki yad bir cisim keçdi də orqanizmi. Onu qəbul etmir axı. Düşünün, indi dərinin altında mikrosirkulyasiyadır. O dərəcədə az bir qan təhsilatı olan bir yer. Bir də ürəyin üstündəki arteriyaya o yad cisim qoyulur. Burada reaksiya veriləcək və nəticə itibari ilə tamamən tromboz olacaqdır, tutulacaq o stent. Bu olmasın deyə biz o insanlara qan durulucular veririk. İstər damar yolu vasitəsilə, istər tablet vasitəsilə. Qanı çox duru olur, su kimi olur. Və belə insanlarda babasil və yaxud da ki, mədə qanaxma ehtimalı varsa, belə insanlarda mütləq şəkildə əks göstəriş hesab olunur. Çünki burada qanaxmanı əngəlləmək lazımdır. Nə fərqi var ürəkdən oldu və yaxud da ki, qanaxmadan getdi? Əsas xəstəliyi müalicə etmək lazım deyil. Hər zaman bu söz deyirəm. Əsas xəstəni müalicə etmək lazımdır. Bu çox önəmli bir məqamdır. Bu mənada. Yox, əgər iş o nöqtəyə gəlib çatıb ki, insan miokard infarktı keçirir və bu səfər böyrək çatışmazlığı var, belə olduğu tədqirdə seçirik böyrəkmi, ürəkmi, bunu seçirik, o zaman əlbəttə biz ürək seçəcəyik və nəticədə işimizi görəcəyik. Belə, gəlin, sujetimiz var, sujetimizlə izləyək, bizim məsləhətlərimizi mütləq bizdən dinləyin. Ürək damar sistemi xəstəlikləri bütün dünyada ölüm səbəbləri arasında birinci yeri tutur. Həkimlər qeyd edir ki, ürəyi artıq xəstəlik inkişaf etdikdən sonra deyil, cavanlıqdan, uşaq yaşlarından qorumağa başlamaq lazımdır. Bu, kifayət qədər asandır. Ürəyi sağlam saxlamaq üçün 5 sadə məsləhətə nəzər salaq. Düzgün və sağlam şəkildə qidalanın, yediklərinizin təbii olmasına fikir verin. Hər gün bir ovuc qoz fındıq, bir diş sarımsaq, bir tikə qara şokolad, bir alma və bir banan yeyin. Hərəkətli olun. Dənilən əzələni tonusda saxlamaq üçün onu daim işlətmək lazımdır. Bu, ürək əzələsinə də aiddir. Sağlamlığınız buna yol verirsə, hər gün 20-30 dəqiqə ərzində idmanla məşğul olun. Hovuzda üzün. Əgər bu da mümkün deyilsə, ən azı 30 dəqiqə ərzində piyada gəzin. Kifayət qədər yatın və dincəlin. Sübut olunub ki, həddindən artıq çox işləyən insanlarda ürək damar sistemi xəstəliklərinin riski artır. Ziyanlı vərdişlərdən imtina edin. Siqaret və spirtli içkilər ürək damar sisteminə böyük zərbə vurur. Siqaret çəkmək damarların xroniki sıxılmasına səbəb olur. Bu isə müxtəlif pozulmalara gətirib çıxardır. Alkoqol isə ürək əzələsinə güclü toksiki təsir edir. Mənfi emosiyalardan və stresdən uzaq olun. Kardioloqların araşdırmalarına görə tez-tez mənfi emosiyaları keçirən pesimist insanlarda ürək damar sistemi xəstəliklərinin riski artmış olur. Əksinə, pozitiv, optimist insanlarda isə bu xəstəliklər daha az təsadüf edilir. Odur ki, mütəxəssislərin bu məsləhətlərinə əməl etməklə ürəyinizin sağlamlığını qoruya bilərsiniz. Bəli. Və bir daha xatırladıram, artıq zamanımız çox az qaldı. 404-1179 telefon nömrəsini hələ də zəng edib sualını səsləndirə bilərsiniz. Mənim əlaqə nömrəmi isə aşağıda görürsünüz. Bu mobil nömrəni yığaraq verilişdən sonra sizinlə danışma fürsətim olacaqdır. Əlbəttə ki, indi sizin sadəcə zəng etməyiniz lazımdır. Amma çox xahiş edirəm, mütləq şikayəti olan insanlar zəng etsinlər. Sadəcə bir söz maraqlıdır, söz soruşmaq istəyənlər efirə zəng edə bilərlər bura. Çünki mobil telefona zənglər o qədər çox gəlir ki, mənə də deyilir, o qədər çox gəlir ki, o çox sayının içində mən bəzən ciddi doğrudan da ehtiyacı olan xəstələri ən çox, ən geç saatlarda sırayla baxdığımda, əlbəttə bilmirəm orada kim xəstədir, kim nə dərəcədə xəstədir. Mobil nömrə ilə bilinmədiyi üçün mən də bilmirəm və tək-tək yığıram.
xəstə adamları daha geç zəng edirəm. O yüzdən ciddi xəstələr, ürək nahiyəsində ağrısı olanlar, şəkərli diabetdən 5 ildən artıq əziyyət çəkənlər, ürək döyüntülərinə şikayət edənlər, bax bu tərz insanlar zəng etsinlər. Və risk faktorları əlbəttə ki, narahat edən insanlar, hansı ki, o risk faktorlarını mən qeyd etmişəm. Və əlbəttə, əsas məsələ nədən ibarətdir? Bütün bunların hamısı gözəl. Bunların hamısını, risk faktorlarını, bu arada təşəkkür edirəm rejissorumuza, göstərdi. Bunların içərisində bir məqam var. Bir daha vurğulayacağım onu. Şəkərli diabetdən əziyyət çəkən insanlar. Birinci və ikinci tip şəkərli diabet xəstələri. Bu, önəmli bir məlumatdır ki, şəkərli diabetin əziyyət çəkən insanlar qəflətli ölümə düşər olma ehtimalı olduğu üçün onlar sadəcə treadmill test, stres test dediyimiz 8 dəqiqə yeriş bantı üzərində yeriyərək şikayətlərinin elektrokardiografik necə qiymətləndirildiyini görə bilərlər. Yəni, şərt deyil, mütləq gəlsinlər koronar angiografiya olsunlar. Ona görə də bu vacib nəyə görə? Çünki problem sadəcə damar, ürək damarında deyil. İndi mən ürək həkimiyəm deyə ürək damarından danışıram. Beyin damarında da ola bilər, ayaq damarlarında periferiyada da ola bilər. Ayaqlarda hətta rəng dəyişməsi, hissiyyatın azalması, ayaqlarda ağrıların olması şikayətləri, yol yeriyəndə ayaqda, altıda istilənmənin olması ki, onu göstərə bilər. Və yaxud da beyin damarında bir problem varsa, məsələn, insult keçirmiş insanlar, işemik insult keçirmiş insanlar buna bir nümunədir. Yəni, yuxu arteriyaları və onurğa ətrafında vertebral arteriyalardan 60 hər hansı bir daha çox yuxu arteriyasından kiçik bir plak nəticə itibarilə beyin damarlarında daralmanın nəticəsidir, səbəbidir və nəticə itibarilə də daha doğrusu işemik insult formalaşmış olur ki, insan paraplegiya, yəni əlil qalır. Ya nitkini itirir, ya yol yeriyə bilmir və yaxud da ki, əlini qaldırıb nəyisə tuta bilmir, taqəti qalmır və yaxud da ki, ümumiyyətlə heç bitkisal həyat tərzində olur. Bir telefon zəngimiz daha var, qəbul edək. Salam, doktor. Salam. Doktor Dilarə xanımdır danışan. Buyurun, Dilarə xanım. 48 yaşım var. İndiyə kimi heç bir əməliyyatımı heç nə keçirməmişəm. Sadəcə neçə illərdir kürək tərəfdən ağrı tutur, qolumu, sol qolumu qurudur, boyuna tərəf, o siz göstərdiyiniz kimi boyuna tərəf ağrı gəlir. Əsəbləşəndə müəlliməyəm biraz iş gərginliklərim olur, adam əsəbləşir. Bax, belə bu hallarda baş verir daha çox. Yəni, məndə hansısa bir əlamət ola bilərmi? Təşəkkür edirəm sualınıza görə. Bax, burada bir məqam var, unutmuşdum, yaxşı yadıma düşdü sizin sualınız əsasında əlbəttə ki. Xanımlarda əgər bu tərz şikayətlər klimaks öncəsi baş verirsə, yəni aylıq menstruasyon sikli normaldırsa, hər ay menstruasiya olursa, yəni qanda estrogen dediyimiz qadın cinsi hormon səviyyəsi normaldır demək ki. Belə hallarda biz ürək patologiyasını düşünmürük. Daha çox nevrogen mənşəli sinir ağrılarını düşünürük. Yox, əgər klimaks baş veribsə, klimakterik dövrü keçilibsə, 48 yaş çünki erkən bir yaşdır, çox yaşlı bir yaş deyil. 48 yaş cavandır. Əgər klimakterik period başlayıbsa, yəni menstruasyon sikliləri tamamən kəsilibsə, xanımlarda bu zaman artıq infarkt və insult riski kişilərdən daha çox olmuş olur. Necə ki, kişilərdə 30 yaşdan etibarən artıq bu ehtimal var, başlayır. Xanımlarda isə klimakterik periyoddan sonra başlayır. Ona görə siz müəyyənləşdirin ki, o period çox önəmlidir. Yəni, estrogen əsası isə bundan ibarətdir. Vurğuladım, bir daha deyəcəm. Estrogen deyilən qadın cinsi hormonu xanımların qoruyucu bir mələyidir. Bu bir faktdır. Yəni, bu hormon normaldırsa problem yoxdur. Amma klimakterik periyoddan sonra tamamən fərqli yanaşmalar olur. Yəni, xəstələrin sayına baxsaq, daha çox mənim həmcinslərimdir, kişilər daha çox xəstədirlər. Amma xəstəlikdən baş verən, damar xəstəliklərindən baş verən ölümlərin sayına baxdıqda daha çox xanımlardır. Bunu da demək lazımdır. Çünki özləri gözləmirlər və klimakterik periyoddan sonra insult, daha çox da insult
və infarktla nəticəsində dünyalarını dəyişirlər. Biləsiniz, insultda, infarktda hər ikisi infarktdır. Biri beyin infarktıdır, biri ürəkdə baş verən infarktdır. Yəni, söhbət nədir? Damarın tutulması, mənfəzinin tutulması və nəticədə qanın hərəkət etməməsi, qanın qidalandırmaması, hüceyrələrin, toxumların qansız qalması. Bu deməkdir. Beyində baş verdi və ya ürəkdə baş verdi. Sadəcə nəticələri fərqlidir. Ürəkdə baş verirsə, ürək əzələsi, hüceyrəsi məhv olur. Beyində baş verərsə, beyin hüceyrələri məhv olurlar. Və bunun da əlbəttə ki, özünə uyğun şəkildə əlamətləri təzahür edir. Zamanımız çox az qalıb, zənn edirəmsə, mən istəyərdim, bir dəqiqə yarım zamanımız qaldı, vaxt necə gəldi, keçdi. Bugün biz həm angiografiyanı sizlərə təqdim etdik, angiografiya zamanı o kateterləri göstərdik sizə, hansı kateterlərdir. Və tel, incə bir tel var, o teli də mən göstərəcəm. Baxın telə. Telə bir yaxından diqqət eləyin ucuna. Çox incə bir teldir, çox incə bir və ucu da o qədər bunun həssasdır ki, toxunduqda belə mən hiss etmirəm bunu. Bu damarın içi ilə damar əməliyyatı zamanı damarın içinə göndərilən teldir. Bu da heç zədələyə bilmir, soft tel sayılır bu. Çox rahat bir teldir. Bunun vasitəsilə də damar mənfəzi distalına keçilir. Bax, bu da sizə təqdim olundu. Bu qədər. Gələn həftə nədən danışacağıq? Gəlin, ona da bir diqqət yetirək. Həftə içi 5 gün 1 saat sizlərləyik və düşünürəm ki, fərqli mövzulara həyat edəcəyik. Bu gün də biz ürək xəstəliklərinə vaxt ayırdıq və mənim təqdimatımda 1 saat ərzində biz-bizə olduq, baş-başa olduq. Əsas odur ki, bundan faydalanasınız. Əlaqə nömrələrini, əlaqə nömrəmi daha doğrusu gördünüz. Bir daha səsləndirmə ehtiyacı varmı? Var. 353-75-50-4050 ilə əlaqə saxlaya bilərsiniz. Gələn həftə görüşmək ümidi ilə xoş həftə sonu arzu edirəm. Hələlik.